Salam dəyərli futbol sevərlər, hər birinizi xoş gördük. Bu dəfə Azərbaycanı fərqli bir komanda Çempionlar Liqasında təmsil edəcək. Görəsən necə olacaq? Hər birimizdə sual doğurur bu məsələ və təmsilçimizin rəqibləri kimlər olacaq? İlk dəfə Sabah komandası Çempionlar Liqasında öz gücünü sınayacaq və ölkəmizi təmsil edəcək. İlk öncə siz də fikirlərinizi yazın. Sizcə Sabah komandası ən az Qarabağ qədər uğurlu ola bilərmi? Fikirləriniz bizlər üçün də maraqlıdır. Biz isə sizə bu verilişimizdə Çempionlar Liqasının bəzi qaydaları ilə yanaşı Sabah komandasının rəqiblərini çatdıracağıq. Sona qədər videonu izləsəz çox maraqlı məlumatları almış olacaqsınız. Videonu bəyənin, şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişi açıq tutun ki, digər təmsilçilərimizdən də videolar təqdim olunacaq ki, onları da izləyə biləsiniz. Eyni zamanda transfer və digər futbol xəbərlərindən də xəbərdar ola bilərsiniz. Mən isə məlumatlara keçid alım. Dəyərli izləyicilər, bildiyiniz kimi Miray balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə etdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm. Dəyərli, qeyrətli qardaş bacılar, narahat etməzdik sizi əgər məcbur olmasaydıq bunu paylaşmaqda. Ümid edirəm ki, bu həssas durumumuzu anlayışla qarşılayıb dəstək olacaqsınız və bizi bu çətin durumda tək qoymayacaqsınız. Öncədən hər birinizə təşəkkür edirəm. Allah kömək olan, olmayan hər kəsə kömək olsun və heç kimə belə çətinlik yaşatmasın, heç kimə möhtac eləməsin. Amin. İndi isə məlumatlara keçid alım. Dəyərli izləyicilər, bir qədər öncə qeyd etdim, Azərbaycan çempionu Sabah komandasıdır və ilk dəfə Azərbaycanın Çempionlar Liqasında təmsil edəcək. Qaydalara əsasən Azərbaycan Avrokuboklarda 4 komanda ilə təmsil olunacaq. Bir çempionumuz Çempionlar Liqasında, Kubokun qalibi Avropa Liqasında, ikinci, üçüncü yer tutanlar isə Konferans Liqasında çıxış edəcək. Əgər Kubokun qalibi və yaxud çempion komanda eyni komanda olarsa, Kubokun qalibi ilə Premier Liqada ikinci yer tutan komanda eyni komanda olarsa, o zaman çempionatda 4-cü yer tutan komanda da Konferans Liqasına vəsələ qazanmış olur. Bu ümumi qayda ilə sizin nəzərinizə çatdırdım. Gəlin bəzi məsələlərə diqqət yetirək, daha sonra Sabah komandasının rəqiblərini sizlərə təqdim edəcəm. Deməli, ekranda görürsünüz müxtəlif assosiasiyaların reytingi. Azərbaycan burada gördüyünüz kimi 30-cu pillədə qərarlaşıb. Rusiya Avrokuboklara buraxılmasa, deməli, 29-cu pilləyə qədər yüksələcək Azərbaycan, amma bu bir fərq eləmir, çünki həm 29-cu pillədə olsa, həm 30-cu pillədə olsa fərq etmir, çünki bir komanda Çempionlar Liqasına göndərə bilir Azərbaycan. Qarşıda görürsünüz yazılıb burada. Deməli, bunu yadda saxlayaq ki, Azərbaycan Asosiasiyası, Futbol Asosiasiyası, yəni AFFA 30-cu pillədə qərarlaşıb və biz ikinci fotoya keçirik. Burada görürsünüz yuxarıda qeyd olunub ki, 24-56-cı pillədə qərarlaşan asosiasiyalar deməli, Çempionlar Liqasına bir təmsilçi göndərə bilirlər. Bu 30 asosiasiya. Bunlardan biri də məhz Azərbaycandır və birinci mərhələdən, bu tərəfdən qalım, kəsməyək. Birinci mərhələdən gördüyünüz kimi, birinci mərhələdən bu 30 komanda, bu 30 asosiasiyanın, bu 30 ölkənin çempionu yarışa qoşulur. Ki, biri də Azərbaycandır. Yəni, Azərbaycan təmsilçisi birinci təsdiqat mərhələsindən başlayır. Sual verə bilərsiniz ki, bəs Qarabağ ikinci təsdiqat mərhələsindən başlamışdı. Qarabağın klub reytingi yüksək olduğu üçün ötən il əslində birinci turdan başlamalı olduğu halda
bəzi digər məqamlara görə ikinci pilləyə, ikinci mərhələyə yüksəlmişdi. Bu da təbii ki, klubun şəxsi reytinqi ilə bağlı. Amma Sabah komandasının şəxsi reytinqi, şəxsi klub reytinqi aşağıdır. Ona görə də onların ikinci pilləyə, ikinci mərhələyə yüksəlmə şansı yoxdur, dəyərli dostlar. Və Çempionlar Liqasına birinci turdan başlayacaqlar. Onu da sizin nəzərinizə çatdırım ki, birinci turda bax bu ölkələrin deməli çempionları iştirak edəcəklər. Bunlar hansılardır? Ümumi şəkildə qısa olaraq sizin nəzərinizə çatdırım. Vaxt itirmədən dərhal sonra artıq rəqiblərimizi sizin nəzərinizə çatdıraq. Deməli, Macarıstan çempionu, Bolqarıstan çempionu, İslandiya çempionu, Kosova çempionu, Malta çempionu, Albaniya çempionu, Gürcüstan çempionu, Lincoln, deməli bu da Cəbəl Tarix çempionu, sonra burada Rumıniya çempionu, Azərbaycan çempionu, Serbiya çempionu, Finlandiya çempionu, İrlandiya çempionu, sonra Montenegro çempionu, Makedoniya çempionu, San Marino çempionu, bununla yanaşı Slovakiya çempionu, Cənubi İrlandiya çempionu, Ermənistan çempionu, Qazaxıstan çempionu, sonra Litva çempionu, sonra burada Lüksemburg çempionu, Belarus çempionu, Sloveniya çempionu, Moldova çempionu, Latviya çempionu, sonra Estoniya çempionu, Faroe Adaları çempionu, Uels çempionu və Andorra çempionu. Həmçinin burada da qeyd etdik ki, Azərbaycan çempionu da birinci təsdiqat mərhələsindən başlayacaq, deməli Çempionlar Liqasına. İndi artıq məlum rəqiblər haqqında məlumat verim. Amma ondan öncə sizin nəzərinizə çatdırım ki, birinci mərhələ, burada gördüyünüz kimi qeyd olunub, birinci mərhələ 16 iyun 2026-cı ildə püşkatması olacaq. 7-8 iyulda ilk oyun keçiriləcək, dəyərli dostlar, birinci mərhələnin ilk oyunları və cavab oyunları 14-15 iyul tarixində baş tutacaq. Cədvəldə qeyd olunub. Digər mərhələnin oyunlarına da bax burada pauza verə bilərsiniz, mən kadrdan çıxıram, baxa bilərsiniz, digər mərhələnin püşkatma və oyun tarixləri də burada qeyd olunub, dəyərli dostlar. Mən isə indi sizə bizim təmsilçimizin Sabah komandasının məlum rəqiblərini çatdıracaq. Dəyərli dostlar, belə ki, artıq məlumdur ki, Sabahın rəqibi olacaq 15 komanda. Məlum 15 komanda, rəsmi olaraq rəsmiləşmiş 15 komandanı ilk öncə sizlərə təqdim edirəm. Belə ki, Uels təmsilçisi Nuisens, Estoniya təmsilçisi Flora Tallinn, Faroe Adaları təmsilçisi Klaksvik, Latviya təmsilçisi Riga, Sloveniya təmsilçisi Çeliye. Yəqin ki, bu komanda sizə yaxşı tanışdı son mövsümdə, yaxşı çıxış elədilər. Belarus təmsilçisi Vitebsk, Litva təmsilçisi Zalgiris Vilnius, yox, Zalgiris Kaunas. Litva təmsilçisi Zalgiris Kaunas, Qazaxıstan təmsilçisi Kayrat və deməli İrlandiya təmsilçisi Shamrock Rovers, San Marino təmsilçisi Tiefilori, Finlandiya təmsilçisi Kups, Cəbəl Tarix təmsilçisi Lincoln Red Imps, Qarabağla bir neçə dəfə qarşılaşıb bu komanda. Gürcüstan təmsilçisi İberiya 1999 belə bir komanda və İslandiya təmsilçisi Vikingur, Bolqarıstan təmsilçisi Levski Sofia. Bunlar artıq dəqiqləşmiş rəqiblərdir, dəyərli dostlar. Sizlərə təqdim elədim. Bundan əlavə, məsələn, Kosova çempionu Drita, Kosova çempion olmağa çox yaxındır. Yəqin ki, bir möcüzə olması çempionluğunu təmin edəcək. Məsələn, Macaristanda vəziyyət necədir? Məsəl üçün, ETA klubu ilə Ferencvaroş klubu
yəni rəqabətdədir. ETA komandası öndədir. 3 xal, amma Ferencvaroş ona gəlib çata bilər. Hal-hazırda ETA liderdir. Yəni çempion hansı olacaqsa, o da məhz Sabah komandasının rəqibi olacaq. Digər rəqiblər bəlli olduqca sizin nəzərinizə dəyərli dostlar çatdıracağıq. Bu 15 rəqib ki, bəllidir. Bu rəqiblər arasında çox ciddi həqiqətən də rəqiblər var və hələ bəlli olacaq digər 15 rəqibin də arasından çox ciddi rəqiblər var ki, məsəl üçün Sabah üçün çox təhlükəli rəqib hesab oluna bilərlər. Siz nə düşünürsünüz? Sabah Çempionlar Liqasında birinci mərhələdən ikinci mərhələyə yüksələ biləcəkmi və ümumiyyətlə Sabahın hara qədər gedə biləcəyini düşünürsünüz? Şərhlər bölümündə qeyd edin. İndi isə sizlərlə sağollaşıram. Növbəti videomuzda Qarabağ komandasının Avrokuboklardakı rəqibləri haqqında məlumatı sizin nəzərinizə çatdıracağım.